Hörmətli kanalizlərimiz Xırdalan şəhərində Avropa qapılarının yaxınlığında yeni bir həyət evini çıxıb satışa, bir otaqlıdır, geniş evdir, girəcəkdə dəhliz mətbəx bir yerdə yerləşir, genişdir, burada isə sanitar qovuşaq yerləşir, ev təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Bütün kommunal xətlərlə təchiz olunub. Suyu, qazı, işıqı, qazı xətti var. Sənədi bələdiyyə sənədidir. Geniş otaqdır. Tam təmir olunub. Və təmirdən sonra burada heç kim yaşamayıb. Əvvəl yaşayış olub. Qiyməti normal bazar qiymətinə uyğundur. Kondisioner qalır. Bütün kommunal xətlər var. Xırdalanda Avropa qapılarının qarşısında yerləşir, 119 saylı marşrut dayanacağına yaxın yerləşir. Bir otaqdır, geniş otaqdır. Burada isə təkrar edilən mətbəx, dəhliz bir yerdə yerləşir. Bu evin qiyməti 18.000 manatdır, sənədi bələdiyyə sənədidir, kupçalı deyil. Yəni, ucuz evlərdə adətən kupça olmur, kupçalı evlər baha çıxır. Qiymətinə görə yaxşı variant sayılır. Əsas yeri yaxşıdır, otaq genişdir, təmirlidir. Hörmətli izləyicilərimiz, yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.